kalsın diye süfre güzel açılmalıdır. Soyuq qəlyanaltılar, xüsusilə də salatlar çox ləzzətli olmalıdır. Bəs dadlı salat hazırlamağın sirri nədədir? Güzel doğramış və qədərincə qaynadılan tərəvəzlərdən ən başlıcası isə mayonezdir. Zövqünüzə dəyər verin. Mənim kimi siz də mayonezin ən yaxşısını seçin. Biz də sizə dəyər verdik. Gigiyenik, müasir standartlara uyğun bizim süfrə mayonezini sizin üçün hazırladıq. Bizim süfrə normal qatlığa malik, susamayan, kəskin sirkə iyi verməyən mayonezdir. Odur ki, salatlar təkrarsız dad verir, həm də iştah gətirir. Qonaqları süfrəyə gələcək isti yeməklərin xoş intizarında saxlayır. Qızım, ad günün mübarək. Bizim süfrə mayonezi. Dad günün mübarək.